Gel. Salam Melek. Özümü biraz yaxşı hiss eləmirəm, oturmaq olar da. Özünü yaxşı hiss eləmirsən, deyin bir sakitləşdirici gətirsinlər. Yaxış lazım deyil. Keçəyəz işimizə. Nə qərara gəldi? Maksud, biz səndən ayrı dillərdə danışırıq. Ona görə konkret söhbət eləyəcəm. Birbaşa mətləbə keçirəm. Bizi sənə kim nişan verir? Maksud, sən özün də yaxşı bilirsən ki, Fəxri heç kimə, heç nəyə sifariş verməyib. Bəs sən onu hardan tanıyırsan? Məni hardan tapdın? Sən söhbət eləyəndə Malikin adını çəkdin. Onu səhət deyən vardı. Sən deyəsən, bir güllüyünə iki tavşan vurmaq istəyirsən. Bu başqa söhbətdir. O başqa işdir. Sən mənim borcumu qayta, təzə xaniyə sonra keçirəm. Deyəsən, sən həqiqətən mənə inanmırsan. Əlimdə nəqd pulum yoxdur. Amma mən sənə başqa qiymətli bir şey verə bilərəm. Çox qiymətli zinət əşyası. Əlim yandıda da satsam, istədiyim məbləğin 3 qat artıqıdır. Bircə sən həmin adamın adını de. Orada belə adam. Sən də onu tanıyırsın. Kimdir? Həfizində nə verəcəksin? Dedim də, zinət əşyası. Baş işdir ki. Boyun bağıdır, ey Maksud. Sinə bənddir. Üstü dolu brilliant qaşlardı. Birdən saxta olar, ha? Nə saxta? Görəndə biləcəksən ki, çox qiymətli şeydir. Gözüm açılır ki, görəm. Sabah nesidə gəlim? Səhər tezdən buradayım. Ama mən də elə səhər tezdən burada olarım.